Xocalı, Xocavənd, Hadrut, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında 95.6 FM-də yayınlanır. Asan Radionu, həmçinin Asan Radio Az saytından canlı dinləyə bilərsiniz. Hər gün ən vacib xəbərləri dəqiq və operativ çatdırırıq. Həm də sosial mediada izləyin. Rəsmi Facebook səhifəmiz daim aktivdir. Asan Radio. Operativ, dəqiq, faydalı. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim edir. Rəqəmsal Dialoq. Salam, hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilər. Asan Radionun efirindən Rəqəmsal Dialoq verilişini eşidirsiniz. Aparıcım mənəm Alidə Mustafayeva. Proqram Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radionun birgə layihəsidir. Bizi izləmə imkanınız da var. Nazirliyin və radionun Facebook səhifəsində hal-hazırda canlı yayımdayıq. Suallarınızı oradan şərh bölümünə yaza bilərsiniz. Daha sonra 02 56 56 100 şəhər nömrəmizə, 070 65 56 100 WhatsApp nömrəmizə də mövzuya dair suallarınızı ünvanlaya bilərsiniz. Bugün biz studiyamızın öncə qonaqlarını təqdim edeyim. Azin Telekomun İctimaiyyətlə Əlaqələr və Korporativ Kommunikasiyalar bölməsinin rəhbəri Amin Nəzərli və Məhsul və Xidmətlər şöbəsinin məhsul inkişafı üzrə meneceri Fridasif Məhərrəmlidir. Xoş gördük hər ikinizi. Deməli, mövzumuzu diqqətinizə çatdırıram. Sima KYC ilə rəqəmsal kimlik təhlükəsizliyə yeni yanaşmadır bugünkü mövzumuz. İlk sualım Fridasif bəy sizə olacaq. Sima KYC həlli nədir və bu hansı sahələrdə tətbiq oluna bilər? Bu barədə danışardınız. Çox sağ olun. Gəlin ilk öncə açıqlama verim ki, Sima KYC sözünün mənası nədir ki, həm bizi dinləyənlər, həm izləyicilər bilsin. Növbəti dəqiqələrdə biz KYC sözünü işlətdikdə nə məna ifadə edir? KYC indiki dövrdə bir prinsipdir. Yəni Know Your Customer sözünün qısaldılmışı olaraq, yəni öz müştərini tanı deyə tərcümə olunur. Bu prinsip nəyə əsaslanır? İnsanlar fiziki olaraq heç bir yerə getmədən, hər hansısa bir növbə gözləmədən olduqları yerdə tam təhlükəsiz formada öz şəxsiyyətlərini, kimliklərini təsdiq edə bilərlər və KYC özü bu xidməti insanlara, müştərilərə verir və burada da həmən insanlar vaxt itirmədən, heç bir hər hansı bir təhlükəsizlik riski olmadan öz kimliklərini təsdiq edə bilirlər və bu harada əsasən işlənir? Ümumən banklar, fintech şirkətləri, sığorta və dövlət qurumları, yəni ümumi olaraq harada ki, şəxsiyyəti təsdiq etmək lazımdır, orada tətbiq edilə bilər və KYC-nin bir çox bundan əlavə də alt məhsulları vardır və bu alt məhsullar artdıqca həmən KYC-nin tətbiq sahələri də olduqca genişlənir günü-gündən. Aydınla təşəkkür edirəm. Amil bəy, biometrik təsdiqləmə bu fəaliyyətlə Azərbaycanda kimlər məşğul ola bilər? Hər bir qurum öz biometrik identifikasiya həllini yaradıb tətbiq edə bilərmi? Çox sağ olun sualınıza görə. Əvvəlcə izləyiciləri və dinləyiciləri salamlayıram. Sualınıza gəldikcə isə bəli, texniki baxımdan bəli, amma hüquqi baxımdan xeyr. Yəni bildiyiniz kimi bu gün bəzi müəssisələrdə var ki, müəssisələrə giriş zamanı barmaq izindən insanlar vurub girirlər, bəzən isə onlar öz üzlərini müəyyən bir kameraya göstərib daha sonra müəyyən bir şlaqbaum deyək, yoxsa turniket deyək açılır və onlar daxil olurlar. Yəni bu əslində bu biometrik identifikasiyanın bir primitiv formasıdır. Amma hüquqi baxım, yəni bunu bir çox müəssisələr öz daxilində tətbiq edə bilər. Amma hüquqi baxımdan yanaşsaq, xeyr, bunu hər bir qurum öz daxilində bu cür sistemi yaradıb bu şəkildə fəaliyyət göstərə bilməz. Bunun üçün müəyyən qanunvericiliyin tələblərinə əməl etmək lazımdır. İlk öncə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən lisenziya alınmalıdır. Mərkəzi Bankın tələblərinə cavab vermək lazımdır. Şəxsi məlumatların qorunması haqqında qanun, elektron imza və elektron sənəd haqqında qanunun müvafiq tələblərinə riayət etmək lazımdır. Və bunları etdikdən sonra bəli, qurumlar artıq hüquqi proseslərdə, hansı ki burada əgər imza tələb olunursa, burada müəyyən maliyyə əməliyyatları varsa,
onlar bu biometrik identifikasiya sistemini qurub bundan istifadə edə bilərlər. Məsələn, əgər siz bir banksınızsa, bank fəaliyyəti göstərirsinizsə, məsafədən onlayn hər hansı bir əməliyyat aparırsınızsa, burada mütləq qanunvericiliyin tələblərinə uyğun olan, müasir standartlara cavab verən, lisenziyası olan bir biometrik identifikasiya sisteminə sahib olmalısınız. Aydındır. Bəs bu həll istifadəçi baxımından necə işləyir və onlara hansı rahatlıqla təmin edir? Bu həllin istifadəçisi çox rahatdır əslində. Yəni insanlar, vətəndaşlar bu həlli istifadə edən zaman hər hansı bir tətbiqə bu inteqrasiya olunur və tətbiqə daxil olan zaman öz şəxsiyyət özünü təsdiq etmək istəyirsə, ya şəxsiyyət vəsiqəsi, ya xarici pasport, ya miqrasiya sənədi, istənilən sənədlə həmin sənədin fini və seriyasını qeyd etməklə artıq orada giriş edirlər və arxa fonda qeyd etdiyi sənədə uyğun həmin vəsiqənin şəkli gəlir. Həmin şəkillə ani çəkilmiş hal-hazırdakı şəkli yoxlanılır. Əgər oxşarlıq və canlılıq faizləri qeyd olunandan yuxarıdırsa, yuxarı göstəriciyə malikdirsə, artıq istədiyi cür əməliyyatı və yaxud da hara tətbiq olunubsa, həmin bu əməliyyatları icra edə bilir. Rahatlıq dedikdə əsasən ən başlıca olaraq bizim indiki dövrün problemləri olan təhlükəsizlik riskini sıfıra endirir, minimuma endirir və heç bir yerdə vaxt itirmədən, növbə gözləmədən öz əməliyyatlarını bu tətbiq və bu həll vasitəsilə vaxt itirmədən istifadə edə bilərlər. Aydındır. Bəs oxşarlıq və canlılıq faizləri nə deməkdir? Bu göstəricilər nəyə görə vacibdir? Yes. Bundan qabaqki sualda da qeyd etdiyim kimi bizdə oxşarlıq və canlılıq faizlərindən əgər göstəricə hər biri müəyyən olunan faizdən yuxarıdırsa, həmin əməliyyatı icra edə bilərlər. Biz buna icazə veririk. Bu göstəricilər nəyə görə vacibdir? Prosesin əvvəlində də bildirdiyim kimi vəsiqə şəkli ilə ani çəkilmiş şəkil müqayisə olunur və burada ilk növbədə biz oxşarlıq faizlərini, yəni vəsiqə şəkli ilə indiki insanın arasında oxşarlıq hansı dərəcədədir, neçə faizdədir, bunlar müqayisə olunur və əgər bu müəyyən olunmuşdan yuxarıdırsa, buradan keçə bilir. Amma canlılıq nədir? İndiki dövrdə hal-hazırda süni intellekt inkişaf etdikcə bir çox oğurluq riskləri, kimlik oğurluq riskləri olduqca artmışdır. İnsanların şəklindən istifadə edərək, yaxud da hər hansısa süni intellektdə video şəkil düzəldərək, maskalarla, müəyyən maskalarla həmin bu biometriyanı qırmağa çalışırlar və burada da artıq canlılıq yoxlaması işə düşür və həmin ekran qarşısında olan insanın canlı insan olub-olmamağını artıq müəyyən edir, təsdiq edir. Əgər oxşarlıq və canlılıq faizləri hər ikisi bizim üçün okeydirsə, bundan artıq tətbiqdən də istifadə edə bilir. Təşəkkür edirəm Fridasif bəy. Amil bəy, KİMA KYC-nin alt məhsulları olduğunu dediniz. Bunlar hansılardır? Bir qədər açıqlıq gətirərdiniz, aydınlıq gətirərdiniz. Bəli, Fridasif bəyin də qeyd etdiyi kimi KİMA KYC-nin öz alt məhsulları var. Hansı ki bu biometrik identifikasiya və autentifikasiya zamanı istifadə olunur. Bunlardan biri video zəng həllidir. Hansı ki bu müştərilər və qurumlar arasında təhlükəsiz video zəngləri təmin edən bir video görüş proqramıdır. Yəni mən bayaq qeyd etdiyim kimi, məsələn bir bankı misal götürək. Sizin əgər müştəriniz məsafədən bank hesabı açmaq istəyirsə, yəni onun banka gəlməyə vaxtı yoxdursa, gəlib növbədə gözləmək istəmirsə, KİMA KYC məhsulunu siz öz xidmətlərinizə inteqrasiya edərək müştərilərinizə belə bir rahatlıq təmin edə bilərsiniz. Yəni həmin müştəri bu video zəng həlli sayəsində tamamilə məsafədən bankda hesab aça bilər. Və yaxud da digər ikinci bir həll isə video yazı həllidir. Yəni bunun digər bir adı video qeydiyyatdır. Video yazı həlli isə bənzər olsa da bu proseslər, burada isə video zəngdən fərqli olaraq müştəri real vaxt rejimində süni intellekt vasitəsilə, yəni SIM-anın biometriya texnologiyası və süni intellekt vasitəsilə real vaxt rejimində öz biometrik eyniləşdirməsini apara bilir. Və bu da təbii ki, yenə də vaxt itirmədən məsafədən xidmət almaq, bank əməliyyatlarını icra etmək, şəxsiyyətin təsdiqlənməsi kimi əməliyyatları rahatlaşdırır, daha optimallaşdırır.
qeyd etdiyim kimi məhsulu inteqrasiya etmiş qurumlar qurumun tələbindən asılı olaraq vətəndaşın şəxsiyyəti video həyazı həlli zamanı avtomatik olaraq sistem tərəfindən müəyyən edilir. Aydındır, təşəkkür edirəm. Hörmətli dinləyicilər, xatırladım ki, Asan Radio nefrindən rəqəmsal dialoq verilişini eşidirsiniz. Aparıcı mənəm Alidə Mustafayeva. Bugün biz Sema KYC ilə rəqəmsal kimlik təhlükəsizliyə yeni yanaşmanı mövzusunu müzakirə edirik. Qonaqlarımız Azin Telekomun İctimaiyyətlə Əlaqələr və Korporativ Kommunikasiyalar bölməsinin rəhbəri Amin Nəzərli ilə Məhsul və Xidmətlər şöbəsinin məhsul inkişafı üzrə meneceri Fridasif Məhərrəmlidir. Qısa fasiləyə ayrılırıq. Bir sual, bir cavab. Sürücülük vəsiqəsinin itirildikdə yenisinin əldə edilməsi üçün hansı sənədlər lazımdır? Sürücülük vəsiqəsinin dəyişdirilməsi xidməti ilə bağlı yaşayış yeri üzrə qeydiyyat ünvanından asılı olmayaraq, bir saylı Gəncə və bir saylı Sumqayıt Asan Xidmət Mərkəzi istisna olmaqla istənilən Asan Xidmət Mərkəzinə müraciət edilə bilər. Bu xidmətlə bağlı sürücülük vəsiqəsi sahibinin özü müraciət etməlidir. İtirilmiş sürücülük vəsiqəsi Azərbaycan Respublikasından əldə edilmişdirsə, müraciət zamanı şəxsiyyət vəsiqəsi və 60 və daha çox yaşı olan şəxslər üçün, eləcə də siyahısı Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən müəyyən edilən xəstəlikləri olan şəxslər üçün tibbi arayış tələb edilir. Sürücülük vəsiqəsinin dəyişdirilməsi ilə bağlı 30 manat məbləğində dövlət rüsumu ödənilir. Yol hərəkəti haqqında qanuna əsasən sürücülük vəsiqəsinin dəyişdirilməsi sənəd sahibinin əvvəllər malik olduğu bütün kateqoriyalar saxlanılmaqla şəxs barəsində qanuni qüvvəyə minmiş və icrası təxirə salınmamış və ya icrasına möhlət verilməmiş yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi və avtomobil yollarından istifadə qaydaları əleyhinə olan inzibati xəta haqqında iş üzrə tətbiq edilən inzibati cərimə ödənildikdə imtahansız həyata keçirilir. Sürücülük vəsiqəsinin dəyişdirilməsi zamanı fotoşəkil mərkəz daxilində xüsusi avadanlıq vasitəsilə çəkilir. Bir sual, bir cavab. Omid mağazalarında möhtəşəm endirimlər. Elektrikli ot biçən indi 120 manata deyil, 99 manat. Dərmansəpən Pandora 16 litr 27 manat 90 qəpik deyil, cəmi 21 manat 90 qəpik. Omid xeyirli alış-verişlər, telefon 890. Asan Radyo'da reklam. Neotek kabelləri 99,9% saf misdən olduğu üçün yüksək ötürücülük xüsusiyyətinə malikdir. Mis tellərin sayı, diametri, plastik qalınlığı və sıxlığı, polietilen dolğu AZS və Avropa standartlarına uyğun dəyərdədir. Yüksək keyfiyyət, sərfəli qiymət. Neotek, gücümüz, gücünüzdür. O həm təmirdə, həm də alış-verişdə usta olduğuna görə səbəti dolu, qənaəti boldur. Abşeronla alış-veriş səbəti sevinc doludur. Abşeron Ticarət Mərkəzi. Xoşbəxtliyin üçün hər şey. Ünvan Lökbatan dairəsinin yanı. Dəniz sahilində villa. Bu arzunuzu yerinə yetirməyin vaxtıdır. Sibrizdən sizin üçün bahar təklifi. Sahəsi 230 və 290 kvadrat metr olan villaları 48 aylıq hissəli və faizsiz ödənişlə əldə edə bilərsiniz. İlkin ödəniş sadəcə 15%. Üstəlik, golf maşını da hədiyyəniz olacaq. Siz də bu fürsətdən faydalanın və həyatınıza bahar tərabəti qatın. Ətraflı məlumat üçün 840. Abşeronda topdan qiymətə top kimi tikinti məhsulları. Taxta şalban, dam örtüyüz, sement, qum şınqıl boya, alış-verişini et. Doya-doya. Abşerona gəl, bütün tikinti materiallarını büdcənə uyğun qiymətlərlə əldə et. Abşeron Ticarət Mərkəzi, evin üçün hər şey. Ünvan Lökbatan dairəsinin yanı. Avantdan Şərifzadədə yeni premium layihə. Müasir memarlıq üslubunda Avant Nova. Yalnız indi cəmi 23.500 manat ilkin ödəniş edərək siz də White Box 2 otaq studiya mənzilə sahib olun. Yaşıllıqlar əhatəsində idman meydançaları, üzgüçülük hovuzu, fitness spa mərkəzi, ipoteka və ya faizsiz hissə ödəmə imkanı ilə mənzil əldə etmək şansını qaçırmayın. Avant Nova yeniliklərlə dolu gələcək. Əlaqə Ulduz 0241. Asan Radyo'da reklam. 050 60 06 100. İncəsənət həmişə xitab edir. O hər kəslə tək-tək danışır. Ruhuna, hissinə uyğun. Asan Radio və Mədəniyyət Nazirliyi təqdim edir. Danışır mədəniyyət.
Aynur Kərimvan təqdimatında. Aktual mövzular və maraqlı söhbətlər. Hər cümə 17:05-də Asan Radioda. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim edir. Rəqəmsal Dialoq. Yeni qoşulan dinləyicilərimizi də salamlayıram. Asan Radionun efirindən Rəqəmsal Dialoq verilişini eşidirsiniz. Aparıcı mənəm Alidə Mustafayeva. Sima KYC ilə rəqəmsal kimlik, təhlükəsizliyə yeni yanaşma mövzusunu bugün müzakirə edirik. Qonaqlarımız Azin Telekomun İctimaiyyətlə Əlaqələr və Korporativ Kommunikasiyalar bölməsinin rəhbəri Amin Nəzərli ilə Məhsul və Xidmətlər şöbəsinin məhsul inkişafı üzrə meneceri Fredasif Məhərrəmlidir. Sualım sizə olacaq, Fredasif bəy. İstifadəçinin bir dəfə biometrik identifikasiyadan keçməsi kifayət edirmi, yoxsa hər dəfə yenidən keçməlidir, bu prosesi təkrar etməlidir? Bəli, bu əsasən bizim inteqrasiyamızdan asılıdır. Əgər inteqrasiya qeydiyyat prosesində etmişiksə, müştəri, vətəndaş qeydiyyat prosesində öz şəxsiyyətini təsdiq edən zaman fin və seriyasını qeyd edir vəsiqəyə uyğun və burada da öz şəxsiyyətini təsdiq edərək qeydiyyat prosesini başa vurur amma lakin biz əməliyyatlar üzərində bunu qeyd ediriksə, yəni bunu yoxlayırıqsa bu həlli, o hər əməliyyat etdikdə artıq məcburdur ki, öz şəxsiyyətini təsdiq etsin və biz hər dəfə əməliyyat etdikcə, yəni ilkin əməliyyatdan sonra qeydiyyat prosesindən sonra həmən vətəndaşın biometrik bir bazası yaranır. Hər dəfə sorğu ora gedərək vaxt limitini daha aşağı salaraq həmən biometrik bazaya sorğu ataraq onun kimliyini daha tez bir sürətdə də yoxlaya bilərik. Bu sistem bəs xarici vətəndaşlar üçün də keçərlidirmi? Xarici vətəndaşlar dedikdə əsasən burada daimi və ya müvəqqəti yaşayış icazəsi olanlar da təbii ki, KYC-dən istifadə edə bilərlər və onlar da öz vəsiqəsinə uyğun fin və seriya yazaraq öz şəxsiyyətlərini, kimliklərini bu vəsiqə sayəsində təsdiq edə bilərlər. Bəs biometrik identifikasiya zamanı bir istifadəçinin oxşarlıq və canlılıq faizi kifayət etməsə, o zaman nə baş verir? Burada əsasən bizim təlimatlandırmamız vardır ki, çünki bunun özü də yoxlama prosesi zamanı insanlar, müştərilər bəzən məlumatsız olurlar. Hara nə yazacağını bilmirlər, kamerayı necə tutacağını bilmirlər. Bunların hər biri təlimatlandırmada əslində yazır və burada finni seriyanı tam doğru yazdıqdan sonra isə artıq bir pəncərə kamera açılır və kameraya öz simalarını daxil edərək fotoşəkil çəkilir. O fotoşəkil çəkilən zaman isə otağın işıqlandırılması və yaxud qaranlıq olmağı, yəni kameranın arxasında, insanın arxasında hər hansısa bir ikinci, üçüncü şəxsin üzünün, simasının olmamağı, bunların hər biri böyük nüansdır ki, həmən insan öz biometriyasını təsdiq edə bilsin. Əgər hər halda bu uğursuzluqla nəticələnirsə, bizim 157 çağrı zəngimiz vardır. Burada zəng edərək, operatorlarla əlaqə saxlayaraq, operatorların köməyi ilə də təlimatlanaraq düzgün qaydada öz kimliklərini təsdiq edə bilərlər. Bəli, 157 çağrı mərkəzinə hörmətli dinləyicilər zəng edə bilərsiniz. Biometrik texnologiyalar əvvəllər necə idi və bu gün hansı səviyyəyə çatıb? Sima KYC bu inkişafın hansı mərhələsində dayanır? Bəli, əvvəllər əslində siz bəlkə özünüz də bilirsiniz, barmaq izi oxuma olduqca məşhur idi, yayğın idi və ümumi dünya bazarında və 2D şəkillər var idi müqayisə üçün, amma burada çox boşluqlar var idi, səhvlər olurdu və kimlik riskləri olduqca artırdı, gün-gündən artırdı. Amma hal-hazırda həm süni intellekt vasitəsilə, 3D sensor texnologiyalar vasitəsilə bu artıq biometrik identifikasiya, biometrik eyniləşdirmə olduqca günü-gündən inkişaf edir. Üzümüzün, simamızın 3D strukturda analiz edilir, üz cizgilərinin canlı olub-olmaması yoxlanılır və kölgə, işıq kimi faktorların hamısı ölçülür və hal-hazırda da KYC bu yeni texnologiyaların hər birini özündə barındıraraq bu müştərilər xidmət edir. Aydın, təşəkkür edirəm. Amil bəy,
Yaxın gələcəkdə Sima KYC ilə bağlı hansı yeniliklər gözlənilir? Sizdən də eşidək. Tamam, mən bir qədər fərqli giriş edərək cavab vermək istəyirəm bu suala. Buyurun. Yəni bildiyiniz kimi Sima ümumiyyətlə Azin Telekomun bir brendidir və belə deyək, Sima bir ad olaraq, brend olaraq ölkəmizdə üz tanıma sahəsində rəqəmsallaşmada yeni bir nəfəs gətirdi. Yəni ölkəmizdə yeni bir sanki mərhələnin başlanğıcı oldu bu rəqəmsallaşmada və biz artıq növbəti bir identifikasiya məhsulumuzu, rəqəmsal həllimizi yaxın gələcək deməyəcəm, amma gələcəkdə bunu təqdim etməyi planlaşdırırıq. Bu da səs tanıma ilə identifikasiyadır. Düşünürəm ki, bu da vətəndaşlar üçün, qurumlar üçün maraqlı olacaq. Hansı ki, səs tanımada istifadəçinin unikal səs xüsusiyyətləri, məsələn, onun səs tembri, səs tonu, intonasiyası, tonlaması, danışıqdakı fasilələri, bu kimi xüsusi nüansları diqqətə ala biləcək bir texnologiyanı inkişaf etdirib biz tətbiq etmək istəyirik. Və bu da hər bir istifadəçinin öz unikal səs şablonuna çevriləcək. Yəni istifadəçi sistemə daxil olan yeni səs əvvəlcədən öyrədilmiş modellə müqayisə ediləcək bu səs və əgər arada uyğunlaşma varsa, artıq texnologiya müəyyən eləyəcək ki, bu həqiqətən də danışan şəxs, həqiqətən də telefonun arxasındakı şəxsdir. Təbii ki, bu harda istifadə oluna bilər? Belə bir sual yarana bilər insanlarda. Bunun əsas istifadə sahələri banklardır, hüquq mühafizə orqanlarıdır. Məsələn, banklarda niyə daha çox müştəri ilə işləyən qurumlar arasında banklar həmişə ilk yerdə dayanır və artıq banklar müştərinin səsi vasitəsilə müəyyən edəcək ki, bu həqiqətən də həmin şəxsdir yoxsa yox. Hüquq mühafizə orqanlarında isə təbii ki, bildiyimiz kimi bəzən cinayət təqiblərində, təhqiqatlar zamanı şəxsiyyətin doğrulanması üçün bu texnologiyadan istifadə oluna bilər. Bax, yəni əsas yeniliyimiz bu olacaq gələcəkdə. Aydındır. Sima brendinin əsas məhsulu olan rəqəmsal imzadan biraz istəyirəm danışaq. Hazırda bu imzanı kimlər və hansı şərtlərlə əldə edə bilirlər? Yəqin ki, Sima imza haqqında çox danışmağa ehtiyac yoxdur. Artıq hər birimizin telefonunda var. Vətəndaşlarımızın telefonlarında, böyük əksəriyyətin telefonlarında bu Sima imza tətbiqi mövcuddur. Amma bir daha buradan biz xatırladaq, Sima imza vətəndaşlar üçün tam pulsuzdur. Tamamilə pulsuzdur. Onlar sadəcə mobil tətbiqi yükləyib, yəni 1-2 dəqiqə arasında çəkən bir vaxt ərzində biometrik qeydiyyatdan keçib pulsuz elektron imza sahibi ola bilirlər və 3 illik imza sertifikatı əldə edirlər. Amma bu demək deyil ki, 3 ildən sonra ödənişli olur. Bu həmişə bəzən yanlış anlaşılır. Xeyr, 3 ildən sonra vətəndaş yenidən biometrik qeydiyyatdan keçib imzasını yeniləyir və Sima imza vətəndaşlar üçün pulsuz şəkildə işləməyə davam edir. Təbii ki, bizim sahibkarlar, hüquqi şəxslər üçün də hal-hazırda həllimiz fəaliyyət göstərir. Təbii ki, burada isə sahibkarlar da, yəni hüquqi şəxslər də Sima imza tətbiqi vasitəsilə əldə edirlər, amma burada müəyyən bir aylıq ödənişlər nəzərdə tutulub. Bununla bağlı da bizim rəsmi veb saytımızda kifayət qədər məlumatlar yerləşdirilir. Aydın Amil bəy sizə, Fredasif bəy sizə təşəkkür edirəm ki, dəvətimizi qəbul edib gəldiniz. Əgər hər hansı əlavəniz varsa, buyurun. Çox sağ olun, minnətdarıq dəvətiniz üçün. Çox xoş bir söhbət oldu. İnşallah növbəti verilişlərdə görüşmək ümidi. İnşallah. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, uğurlar. Hörmətli dinləyicilər, xatırladım ki, Asan Radionun efirindən rəqəmsal dialoq verilişini dinlədiniz. Aparıcı mən idim, Alidə Mustafayeva. Kima KYC ilə rəqəmsal kimlik təhlükəsizliyə yeni yanaşma mövzusunu müzakirə etdik bugün. Qonaqlarımız Azin Telekomun İctimaiyyətlə Əlaqələr və Korporativ Kommunikasiyalar bölməsinin rəhbəri Amin Nəzərli ilə Məhsul və Xidmətlər şöbəsinin məhsul inkişafı üzrə meneceri Fredasif Məhərrəmli idi. Növbəti həftədə eyni saatda, eyni ünvanda eşidilmək ümidi ilə sağ olun, salamat qalın. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Asan Radio təqdim etdi. Rəqəmsal Dialoq.